Gözəlliyin və keyfiyyətin rəqibsiz lideri Feminanın baş sponsorluğu ilə xoş gördük hər birinizə əziz tamaşaçılarımız. Əgər ekskluziv, isti, gözəl bir xəz geyinmək istəyirsinizsə, onda yolunuzu Feminadan salın. Əgər çox maraqlı, sizi bütün problemlərinizdən bir anlıq da belə unutduracaq bir veriliş istəyirsinizsə, onda da Harmoniyanı izləyin və görün verilişimizdə nələr var, nələr. Əziz tamaşaçılarımız, növbəti sujetimizi X-Lady-dən təqdim edirik. Pozitiv abuhavamızı indi sizə də yansıdacaq. Elə ilk geyindiyimiz libastan belə əzizim Elnara ilə bir yerdəyəm. Əsil türk gözəli. Ay Allah, cəmaat deyəcək ki, qız özü-özünə gözəl dedi. Yox, yəni mən libası nəzərdə tuturam. Hürrəm Sultanın dediyimiz kimi, yəni ondan istat gətirir, həmişə deyirik, oy Hürrəmin geyimindən, Hürrəmin fatasından, bilməm, tokasından, taxtığından filan. Çünki artıq bu biləsiz, çox dəbdədir. Elnara, sən öz improvizələrini elədin də, bax, bu ətəyi, əziz tamaşaçılarımız, bu ətəyi Elnara özünə tərz yaraşdırdı. Çıxartdım oradan, başıma fata elədim və gördüm də yaraşdı, mən bəyəndim. Bir xanım öz xınayaxtısı üçün bu geyimi o formada geyinə bilər. Bəli, yəni fatası da üstündə. Və deyim ki, bax, gördüyünüz bu təbii daşlarla olan, Swarovski belə ağ qaşlarla işləmiş aksesuar da bizim X-Lady-dəndir. Yəni, hər ziyafət paltarına və yaxud gündəlik paltara uyğun aksesuarları da buradan əldə edəcəksiniz. Hələ bu harasıdır. Bizim birinci geyimimizdir. Ekrana yaxın eləşin, baxın görün nələr var, nələr. Deyirik ki, Hürrəm, Hürrəm. Niyə Hürrəm deyirəm? Hazır deyirəm ki, Elnara. Tamaşaçılar da açığı öyrəşməyiblər məni bu cür libaslarda görməyə. Mən həmişə, yəni, qızcığaz obrazında olmuşam, sport geyimlərlə, belə deyək də, yadda qalmışam. Hələ də məni bu cürə qəbul eləyə bilmirlər. 37 yaşında bir xanımın, 4 uşaq anasının 22-23 yaşında qız kimi geyinməyinin nə mənası var? Sənə təşəkkür edirəm ki, öz o xanımlığını qoruyursan. Mənə də belə gəlir ki, bizə yaraşar, biz türk qızına, əsr müsəlman xanımına belə yaraşar ki, məsələn, müəyyən bir yaş həddinə gəlib çatanda, müəyyən bir statusda onda, bir var cavan qız olasan, məsələn, ailə yox, uşaq yox, o başqa həyat tərzidir. Və onu da nəzərinizə çatdırım ki, bugün göstərdiyimiz bu geyimlər bugün gəlib. Yəni, əziz xanımlarımız. İsti, isti, tət, tət. Where should we run to? We got the world in our hands and we're ready to play. They say we're wasted, but how can we waste it if we're loving every day? Okay, I got the keys to the universe, so stay with me. Cause I got the keys, babe. Don't wanna wake up one day wishing that we done more. Tamaşaçılarımız ziyafət geyimləri, uzun əlbisələri təqdim elədik. İndi isə kokteyl geyimləri təqdim edirik. Yəni, eyni ziyafətlərə siz kokteyl geyimlərində də gedə bilərsiniz. Eynən mənim kimi. Yenə də burada daşlar təbii daşlarla işlənib. Qol forması maraqlı bir formadadır. Qısa ziyafət geyimləri. Bəli, xanımlar, hal-hazırda dəbdədir. Çəkinməyin. Əgər boyun, boğaz, bax belə, bu cür silsilə işləmə, yekə sırğa taxmaqdan heç qorxmayın, çəkinməyin. Yəni, bu dəqiqə çox dəbdədir. Buradakı geyimlər marka geyimlərdir. Yəni, elə geyimlər var ki, bundan ancaq 1-2 ədəddir, məhduddur və bu ancaq X-Lady-dədir. Məhz X-Lady-dən mən hətta pulunu verib paltar alıram. Bu yaxınlarda Türkiyəyə mənim canlı efirim var idi, yenə buradan mən paltar aldım özümə. Halbuki, yəni, mən onu götürüb geyinə də bilərdim. Onu da sevdin ki, hətta onu aldım. Bəli, çox bəyəndim və o paltarı düşündüm ki, mən o paltarı almalıyam və o mənim olmalıdır. Elə də elədim. Hər bir
xanımın xəyalında bir geyim olur və yaxud bir xanımın əlində görəndə onu öz əynimizdə hiss eləyirik, geyinməsək də belə. İndi biz bugün göstəririk, siz bu geyimləri öz əynimizdə hiss eləyəsiniz. İndiki tərz, əz xanımlarımız bilirsiniz də, yəni dəbdədir. Hal-hazırda idman stilində, amma gündəlik geyimləri. Məsələn, bunun materialı parça materialından tikilir. Mil-mil olması klasika əlamətidir. Amma eyni zamanda da şalvarının yanından xətt olması sport üslubunu, idman üslubunu xatırladır. Qarışıqdır. Eləcə də sənin geyindiyin. Toxunma materialdandır. Üst hissəsinə baxanda sadə bir kofta kimi görünür, köynək kimi görünür. Amma aşağı hissəsində şalvarında idman üslubu var. Amma eyni zamanda da zərli daş qaşlarla da işlənib. Mən də seçimimi hər zaman X-Lady-dən edirəm və buradan anons edim bu yaxınlarda. Məni yenə də həftə içi 5 gün maraqlı bir tele layihədə görəcəksiniz və əlbəttə ki, mən geyimlərimi yalnız və yalnız X-Lady-dən geyinəcək. Hər dəfə yeni verilişinin elanlarını məhz harmoniyadan edirsən. Bəli. Yəni, qoy, bu da bir xoşdur. Bu da bir yenilik olsun bizim tamaşaçılarımız üçün. Yəni, tamaşaçılar hər zaman bilsinlər ki, harmoniya həm də eksklüzivlər məkanıdır. Yox, bizim elanları ilə o qədər sözümüz tutur ki, yəni biz artıq bacı kimi, yəni bir-birimiz həm sirdaşıq. Qudayıq, biz quda. Bacıdan da artıq. İnşallah xeyirlisi, inşallah. Və təşəkkür edirəm. Bax, bu məhdud, o qızıl vaxtını mənim üçün bugün ayırmışsan, tamaşaçılarımız üçün ayırmışsan. Əslində, 3 dəqiqəlik süjeti biz bir günə çəkirik, əziz tamaşaçılarımız. Halal, xoşunuz. Bir ünvandır, yeganə ünvan Neftçilər metrosunun çıxışı. Başqa ünvanda X-Lady yoxdur. Yəni, biz bunu İzabel mağazası üçün də deyirik. Və X-Lady-də yanaşı mağazalarda seçimləriniz buradan olsun. Əslində, hər zaman geyimlərinizi X-Lady-dən, ona uyğun ayaqqabılarınızı da İzabeldən seçə bilərsiniz. Happy birthday to you. Happy birthday to you. Happy birthday, Mr. President. Merlin Manro belə oxuyub. Happy birthday to you. Təbrik edirik. Əziz tamaşaçılarımız, gördüyünüz kimi bugün süjetimizi fərqli başladıq. Bizim əziz doğma məkanımız İzabeldəyik və İzabelin bugün sütunu deyərdim. İzabelin göynən ürəyi. Samir müəllimin bugün ad günüdür. Vuran əli. Samir müəllim, ad gününüz mübarək olsun. Hər zaman həyatınız xeyirli uğurlu olsun, ailənizlə, övladlarınızla bir yerdə gözəl Amin. Günlər keçirəsiniz inşallah. Amin. Və hər zaman İzabeldə sizi görək, belə deyərdik. Amin. Tortumuz da kəsək də şirinliklə olsun. Əziz tamaşaçılarımız, yəni, ad gün olsa da hər zaman iş başındayıq, iş başında olmaq lazımdır, həyat davam eləyir gözəllikləri ilə. Samir müəllim, yeni kolleksiya gözəl modellər gəlib. Bu əhqabının gözəlliyinə baxın siz, belə şanşanlı, şapaq. Mən kokoşam axı, mən sevirəm də belə, mənim əhqabım da belədir, çantam da belədir, özüm də belə. Rəyənləri də var, yəni başqa modellərimiz də var. Nə indirimlər var, Samir müəllim? 30% indirimlərimiz var, harmoniya verişindən gələnlər üçün. Əhqabı çox, hamısı da bir-birinə qəşək. Buna baxın, bax, bu nətər geyinməyəsən? Sənin tərzin var. Bu mənim tərzimdir də, bu mənimdir. Başlıq, mən belə geyinirəm. Hazırda dəbdə olan uzun boğaz çəkmələr. İndi bu çəkiliş bitsin, birini götürəcəm mən. Niyə? Çünki mən dəblə geyinməyi sevirəm və uzun boğaz çəkmə dəblədirsə, evdə varım deyə. İndi hələ əynimdə də elə İzabeldən geyinmişəm. Ayağımdakı hündür dabandı, babam isə alçaq dabandı. Bu günlük yeriməyə filan daha rahatdır. Qalxırıq ikinci mərtəbəyə. Orada da kişi ayaqqabılarına baxacaq.
Deyin görün mənim oğlanlarımın ayağına gələn ayaqqabı varmı orada? Burada da bizim məşhur idmançılarımız var ki, ayaqqabı seçirlər. Xeyirli olsun, çox mübarəkdir. Can sağlığıyla geyinəsiniz. Salam Kamil, necəsən? Maşallah. Necəsən? Salam, sağ olun, minnətdaram siz. Necəsiz? Yox, necə narahatdır. Bayaqdan ata tez ayaqqabı siz gedək, tez gedək. İlk dəfədir burada oluram. Tərif edirlər ki, yaxşı ayaqqabılar var. Həqiqətən gəldim, baxdım ki, dəyər. Gəlməyə dəyər. Yəni bu reklam xatirinə deyil. Yəni bu həqiqətən də olanı deyirəm. Gəlib belə bir dəfə görsələr ayaqqabıları, son model ayaqqabılardır. Təmiz dəri, gəlib baxmağa, seçməyə dəyər. Şükran qardaşımız da tamaşaçılarımız yaxşı tanıyırlar. İndi bilirəm ki, bu verilişdən sonra bütün idmançılar buraxın edəcəklər. Çox dəbli, zövqlü ayaqqabılar var. Ən çox bəyəndiyim modellərdən biri budur. Həqiqətən də mən bugün bunu götürəcəm. Çox bəyəndim bunu. Bu tipli ayaqqabılar seçmişəm. Yəni içi tüklü, yun, maraqlı formaları var. Əslində zübilini götürüb Kamil ayağındadır, prosa gizlədir, buradan giyinib onu demək istəmir. Spor stilidir, düzdür. Onun da mənim günüm o spor geyimlə gəlir, retki beləncində geyinirəm. Bir dənə də klasik ayaqqabı seçəcəm. Bir də polsa başqa baxıraq, yəni görək necə olacaq. Xoşuma gəldi, cinslə giymişəm, amma axşam inşallah bunu yəqin ki, başqasına da baxacam, kostyumla giyinəcəm. Rahat, bəli, bu yəni ki, gündəlik deyil də məncə, yəni spartini giyim, klasik giyim üçün bu. Düzdür, bu şalvarla biraz uyğun gəlmir, əsas rahatlığına baxıram. Parıldıyor, Kamil parıllamağı xoşlayır. Heç mən artıq seçimi elədim, məncə uyğunlaşdırmışam, elə belə də gedəcəm bu mağazadan. Həqiqətən çox bəyəndim, tez-tez gələcəm bura və hər kəsə məsləhət görürəm. Bizim ayaqlarımız biraz pəncəlidir, ən əsası odur. Ayaqqabı tapmaq, dəbli ayaqqabı tapmaq biraz çətindir. Amma sırf bu mağazada onlar nəzərə alınır. Təbii ki, İzabel, hər kəsi dəvət edilən bu mağaza Neftçilər metrosunun çıxışında. Məşhurlar, ulduzlar, idmançılar, hər kəs İzabeldən geyinir artıq. Yəni siz də İzabeli tanıyın. Bir ünvanda yerləşir, Neftçilər metrosunun çıxışında. Yəni əvvəl şəbəkə idi, amma indi bir ünvandadır. Hamı bunu bilsin. Elnare, hamı kim nə alıb, baxın da nə qədər də maşallah ayaqqabılar seçiblər. Xeyirli uğurlu olsun. Gözəl yerlərə geyinək. Hər kəsə məsləhət görürəm, gəlsinlər, baxsınlar. Çox gözəl ayaqqabılar var. Kim istəyir, buyursun, gəlsin. Elədir, mən hər zaman demişəm. Keyfiyyətlidir. Bütün həqiqətən, yəni yay, qış, mənim hamı bilir ayaqqabılarım Zəbirdən, yəni artıq 5 ildir. Həqiqətən adam burada qaldığınızda daha çox götürmək istəyir. Baxmayaraq sumkalar da var, ayağımızda da, yəni buradan giyinmiş artıq. Hamını bura dəvət edəm, həqiqətən buyursun, gəlsinlər. Təşəkkür edirəm. Zəbirdən gözlü yürək! Əziz tamaşaçılarımız, happy baby deyik, kollektiv gözəl, abu-hava gözəl, qonağım gözəl, yəni əhval-ruhiyyəmiz çox yaxşıdır. Bəli, Uliçka, çox sevinirəm bu məkana gəldiyim üçün. Ürək xanım, siz də xoş gəlmişsiniz, Samra xanım, siz də xoş gəlmişsiniz. Mağazamızda Polşa istehsalı olan Adam X, Verdi firmasının uşaq arabalarıdır, Rusiya istehsalı olanın, uşaq beşikləridir, transform modellər. Çox bir-birindən gözəl olan məhsullardır. Adam gözünü çəkə bilmir. Ağ rəngləri var, qəhvəyi rəngi var, gümüşü rəngi olan modellər var. İlkin aylarda yumru vəziyyətdə olur, yumru beşik olur. Orta hissəsi də masajda olur, penalistor kimi istifadə olunur. Hündürlük hissəsi uşaq böyüdükcə dərinləşir. İçərisi uşaq böyüdükcə aşağı salmaq mümkündür. Bəli, manej olur, beşik olur. Sonra da ən 5-6 yaşından sonra ümumiyyətlə bu beşi istifadə etmirsə bunlar bölünür olur, kreslo, stol kimi istifadə olunur. O da 10 il, 15 il istifadə müddətidir. Uşağa, maşallah uşağa ən lazım olan bir komfort yaradılıb. Hətta mən özüm uşaq olmaq istədim. Uşaqlar üçün nəzərdə tutulmuş kraskalarla kraskalanıbdır, laklarla laklanıbdır, boyanıbdır, bəli. İndi bax, baxıram sərdinə, bir-birindən olan gözəl, bax, burada uşaqlar üçün, yəni bu arabalar var. Məsələn,
Happy Baby də seçim çoxdur. Baxın, bəli, hər tərəf. Bəli. Yəni uşaq arabaları. Mən digər, yəni belə deyə, digər mağazalarda bu qədər seçim görmədim. Arabalar doğrudan sizə deyim, valla tam səmimi, bir-birindən gözəl olan arabalarda, oradakı olan rənglər, falan, komfortsiz demişkən, nə istəyirsən, valla xanımlara tövsiyə edirəm ki, Happy Baby məkanına, mağazasına gəlsinlər və ürəyi istədiyi öz uşağı üçün arabanı əldə etsinlər. Ana çantasıdır, əlavə olur, hər bir şey komplektindədir. Çox gözəl, yəni bu özü bir özəllikdir. Bəli, çantasıdır, çantasında yağmurluğudur, günlüyüdür. Özəlliyi var ki, üzərin üstəsindən açılır və bunun içindən səbət hissəsi çıxır. Üstün cəhətlərindən biridir. Bu, yəni əlavə səbət almır. Bir də görsən, elə arabalar olur ki, sadəcə yəni qulpu deyək də, bax burada olursa uşağı bu görə bilmirsən də necədir, nətər. Amma bu asandır, yəni. Dəyişirlər. Amortizasiya sistemidir. O, bu hissə. Görsünüz, yumuşaqlığı bu verir. Qiyməti də ki, doğrudan bu komforta görə çox münasibdir bunun qiyməti. Tamaşaçılarımız da yəni maraqlansınlar, zəng vursunlar. Özəlliklə bugün AdamX firmasının uşaq arabasından danışmaq istəyərdim və onun funksiyalarını sizə göstərəcəm. Elə buradan bir funksiyasını mən görürəm ki, baxın, uşaq yatanda rahat. Bax, bağlanıb, yəni içəridə heç bir diskomfort yoxdur. Dərinliyi çox gözəldir, rəngi nə gözəldir, antibakterialdır. Antibakterial materiallardan hazırlanıbdır. Bunun xüsusi olaraq matras hissəsi kakosillərindən hazırlanıb, tam artifizik sayılır. Siz baxın, göstərdiyimizdə tam uzunluğu və dərinliyi və en hissəsi tam uşaq 10 ayına qədər rahat lülkə hissəsində yatacaq. Bu ikinci hissəsidir, bax. Bu ikinci hissəsidir. Bunu da üzü anaya və əks tərəfdə, anadan üzü anadan olmaq olur. Bunda həm oturulu vəziyyət olur və uzanılı vəziyyətdə olur. 3 yaş yarıma qədər siz bu hissəsini istifadə edirsiniz. Bunlarda təkərlər hava ilə deyil, lateksdir. Demək, o doludur. Onunla deşilmə, cırılma, boşalma ehtimalları yoxdur bunlarda. Bu Happy Baby mağazasında arabalardan savayı olaraq, burada hətta uşaqlar üçün geyim də var, oyuncaqlar da var. Nə istəsəniz də, bana fikir verin. Deməli, qara rəngi var, belə yaşılla qarışıq, belə boz kimi nəsə, ağ, bəyaz, yəni rəng. Bir də bu vişnə rəngini çox bəyəndim qızım. Hiç özləmədiyim qədər özləyirəm bu aralar səni. Yeni doğulmuşdan, demək olar ki, xəstəxana çıxışından 12 yaşa qədər olan geyimlərdir, paltar, hər bir şey. Palzunkadır, bodiləridir, hər bir şey nə ehtiyac olacaq yeni doğulmuşdan 12 yaşa qədər olan geyimlərimiz var. Əziz tamaşaçılarımız, hər kəs sevir ki, istəyir ki, övladına ən keyfiyyətli məhsulları alsın. Happy Baby öz keyfiyyətinlə, öz gözəlliyinlə bütün bu məhsullara zəmanət verir. Bəli, balalarınızın təhlükəsizliyini, sağlamlığını və rahatçılığını qorumaq istəyirsinizsə, onda hara? Happy Baby mağazasına buyurun, gəlin. Əziz tamaşaçılarımız, növbəti sujetimizi təqdim edirik. Vəfa Estetik və Kosmetoloji Mərkəzindəyik və bugün mən bura doğrudan da əziz tamaşaçılarımız qürurla, fəxrlə gəlmişəm Vəfa xanımın klinikasına. Ona görə ki, hər zaman vurğuluyurduq ki, Vəfa xanım nəinki bizim Azəri xanımlarına, həm də deyərdim ki, xarici ölkələrdə yaşayan, istər xanımlar olsun, istər bəylər olsun, prosedura üçün Vəfa xanıma müraciət edirlər. Kanadalıdır, hal-hazırda buradakı qonağımız Los Angeles-də yaşayır. Qonağımız Chloe xanımdır, yəni model xanımdır və Vəfa xanım üçün, Vəfa xanımın prosedurası üçün məhz Los Angeles-dən Azərbaycana birbaşa Vəfa Kosmetoloji Mərkəzinə gəlib, doğrudan da bir fəxirdir ki, yəni xarici ölkələrdə prosedur etdirmirlər, gəlirlər birbaşa Vəfa xanımın klinikasına, prosedur etdirirlər və yenidən dönürlər və hətta Vəfa xanım deyir ki, Ülbə xanım çəkilişi tez edək. Çünki xanımın hal-hazırda birazdan təyyarəsi uçacaq, yəni çatmalıdır təyyarəyə. Təşəkkürlərimi mən sizə efirdən sonra edəcəm.
Yəni sizinlə qürur duyuram. Mən bunu hər zaman deyirəm. Yaxşı ki varsınız. Bizim xanımlarımız, nəinki xanımlarımızı, bütün dünyanın xanımlarını gözəlləşdirirsiniz. Chloe xanım, welcome Azərbaycan. Thank you. I'm so happy to be here. It's a beautiful country. Tamaşaçılarımız gördülər. Təşəkkürünü bildirir. Vəfa xanım birbaşa danışmadan keçdi prosedura. Çünki vaxtımız məhduddur. Hansı prosedurlar olunur? Hal-hazırda Ülviyə xanım, biz ağız ətrafı qırışları açdıq. Yuvuderim volyumadan istifadə etdik və ağız ətrafı qırışlarımızı götürdük. Və bugün xanımımızın həm də uğurla alınmayan burun əməliyyatından sonra azacaq burnunda bir əyrilik qalıbdır. Və burnun sağ və sol hissəsindəki olan əyriliyi tarazladıq. Yəni, rinoplastika etdik belə deyək, əməliyyatsız bir rinoplastika etdik. Rinoplastika olunub əslində və neudaçla alınıbdır. O azacaq uğursuz alınıb, yəni çox defek sağ və sol hissəni uyğunlaşdırdı. Yəni, biz tamamilə, Ülviyə xanım, deməli, modelimizin burnunda daim efirdə olur, korrektorlardan istifadə edib gizləndirdi. Sağ və sol hissədə burun uzunluğu 5 santımdırsa, bir tərəfdə 5,5, bir tərəfdə 4,5 idi. Biz bunları tamamilə 5,5-ə çatdırdıq uzunluğunu və gördüyünüz kimi yuxarıdan baxdıqda bucaq tamamilə düzdür. Mən sizə bax bunu göstərmək istəyirəm, biz bunu düzəltdik tamamilə. Yəni, xanımımıza əlavə korrektora ehtiyac olmayacaq ki, burnu nəzik uzun şəkildə göstərə bilək. Əsas, bax, əlimizi toxundurduqda, baxın, tam olaraq, yəni burun düzləşibdir, tam olaraq. Çox təbii və çox gözəl. Biz bura toplam 0,3 millim işlədik və 0,3-nə mükəmməl nəticəni aldıq. Bugünkü proseduramız yalnız ağız ətrafı dolğu oldu və burun və təbii ki, akne müalicəsi üçün evə verdiyim bəzi dəri vasitələri olacaq ki, sıx-sıx biz direktlə, WhatsApp-la danışaraq müalicəsini davam etdirəcəyik və onu da vurgulamaq istəyərdim ki, artıq yəni, xanımımız bura Los Angeles-də müraciət edib bizə gəlib. Artıq bir neçə gəlişi də Azərbaycandadır. Şükürlər olsun ki, bizdən çox məmnun qalıbdır və bugün artıq belə deyək, bildiyiniz kimi bizim klinikaya xaricdən belə axınlar hədsiz dərəcədə çoxdur və önəmli oldu ki, populyarlardır bizə müraciət edən. Və xanımımızın dərisində bir quruluq problemi var. Quruluq olduğu üçün akne və quruluq problemi var. Biz akneni müalicəsi üçün dərmanlar verəcək və istəyərdim tamaşaçılarımızı da tanış edin. Bizim və mənim daha önəmli odur. Mənim çox sevdiyim bir kosmetik vasitədir. Gecə-gündüz kremimiz və göz ətrafı. Mən bunu bizim Los Angeles-dən bizə müraciət etmiş gözəl modelimizə təqdim edəcəm və çox istəyərdim ki, dərisinin quruluğunu məhz bu kremlən aradan qaldıraq və probnikləri vermişdik, xanım çox bəyənmişdi. Bugün isə sırf özünə hədiyə edirik və bütün azərbaycanlılara, bütün dərisi quru olan xanımlara bu kremi tövsiyə edirəm. Necə ki, gördüyünüz kimi, bunu nəinki Azərbaycanda istifadə olunur, hətta ölkəmizdən kənarda belə baxımlı insanlar, baxımlı xanımlar, hətta bəylər üçün olan seriyaları var ki, istifadə edirik. Çox vaxtı biz pulu xərcləməyə sevirik, dolğulara, gellərə, amma dəriyə qulluq vasitəsində pul, profilaktika və qocalmanın qarşısına almaq üçün istifadə edə biləcəyimiz kosmetik vasitələrdən istifadə etmirik. Mən yəni, öz sevdiyim və dönə-dönə mənim özümün şəxsən kliniki tədqiqatından keçmiş kremi təqdim edirəm. Artıq özüm 10 ildən çoxdur ki, üzümü bu kremə etibar etmişəm. Thank you very much. Əziz tamaşaçılarımız, prosedurumuz bitdi və xanımın da üzündən məmnunluq bilinir. Razı qaldınız? Oh, yes, so much. Thank you so much. I really, really loved it. I'm excited to see the results. Və eşitdiniz, Chloe xanım təşəkkürünü bildirdi və çox razılığını bildirdi. Buna görə də biz çox şanslı xanımlarıq ki, bizim Vəfa xanım kimi kosmetoloqumuz var, həkimimiz var və hər kəsi Vəfa Kosmetoloji Mərkəzinə gözəlləşməyə dəvət edirik. Dünya bizimlə gözəlləşsin. Və
Zülfiyə xanım, təbii ki, yəni artıq 9 ildir sizinlə birlikdə gözəl işlərə imzalar atmışıq. Bugün sizə Aytən xanımı təqdim edəcəm. Aytən xanım bizə qədər ciddi müalicələr almış zamanında və ciddi fəsadlarla qarşılaşıb bizə yaxınlaşmışdı. Artıq Aytən xanımın üz dərisində ciddi qüsur deyilən bir şeyimiz yoxdur. İçimdə olan bu problemlər 9-cu sinifdən başlayıb, başqa yerlərdə müalicə almışdım, amma effekt görməmişdim. Harmoniya verilişində Vəfa xanımın çıxışını gördüm, bir ümidli şəkildə buraya gəldim və ümidim doğruldu. Qısa zaman içərisində çox yaxşı effekt gördüm. Vəfa xanım, bu gözəl simam üçün sizə çox dərindən təşəkkür edirəm. Aytən xanımımız infeksiya stafilokok, demodoks folikularım və brevisdən əziyyət çəkirdi. Artıq il yarımdan çoxdur ki, artıq bizdə müalicə baxımından bütün proseduraları bitib. Evladınızda əgər sızanaq varsa, mütləq mütəxəssisə, profesionala müraciət edin və zamanında uşaqların üzü, evladlarınızın üz dərisində çapıq, çopur və zaman-zaman bizim çözə bilmədiyimiz fəsadlar yaranmamış müraciət edin ki, evlatlarınız qüsursuz olsun və cəmiyyət içərisində komplekslən yaşamasınlar. Gözəlliyin və keyfiyyətin rəqibsiz lideri Feminanın baş sponsorluğu ilə qısa bir aradan sonra verilişimiz davam edəcək.